tar aləti əzəmətli, sehirli bir alətdir. Mən deyərdim ki, alətlərin şahıdır. Bir şeyinə razılaşıram ki, insan öz taleyini özü dəyişə bilir. Mənim tar seçməyimə çox maneələr oldu. Səbəb də bu idi ki, tar kişi alətidir. Bugünkü gündə mən düşünürəm ki, az da olsa özümü təsdiqləmiş bir ifaçı kimi tanıram. Və Asif Zeynallı adına Musiqi Kollecində tələbə idim və o vaxtı qızlardan ibarət muğam üçlüyü yaratmışdıq. Çamançı da qız idi, xanəndə də qız idi və mən Azərbaycan qurultayı keçirilirdi. Heydər Əliyev adına sarayda təsəvvür edin 17-18 yaşım var və ən peşəkar sənət nümayəndələri, sənətkarlarla bir yerdə ifa etmək, bir səhnəni bölüşmək və mənim anam belə başa düşürdü ki, mənim bu sahədə istedadım yoxdur, mən bu sahədə ola bilər ki, uğur qazana bilmərəm. Yəni, təbii ki, qorxurdu, ehtiyat edirdi. Amma ətrafdan ona deyəndə ki, sənin övladın çox istedadlıdır. O zamanlardan sonra, yavaş-yavaş uğurlar qazanandan sonra, əlbəttə ki, mənim valideynim artıq mənə dəstək olmağa başladı. Olmalı, mütləq şəkildə. Çünki təhsilsiz xanımları biz bugünkü gündə cəmiyyətdə də görürük. Həm həyatı təcrübədə çox uduzurlar, həm də ki, qız uşaqlarına mütləq və mütləq təhsil verilməlidir. Qıza, eyni zamanda da oğlana rahat şəkildə deyə bilərəm ki, 70%-də olsa o hədəfi tamamlaya bildim. Bu nə idi? Bu repertuar seçimi idi. Mənim evdə qardaşımın övladı. Mən hər zaman məşq edəndə uşaqdır da, yəni istər-istəməz musiqini duyurlar, bilirlər də. Gəldi bir gün mənə dedi ki, Bibi, sən elə şeylər ifa edirsən ki, biz onu başa düşmürük. 3 yaşında, 4 yaşında uşaq əlbəttə ki, muğamı başa düşə bilməz, xalq mahnılarını başa düşə bilməz. Söhbət əsasında mən ona dedim ki, Nuray, bəs mən nə ifa edeyim ki, sən xoşuva gəlsin? O mənə gətirdi, izlədiyi cizgi filmlərin musiqilərini. Başladım düşünməyə bu barədə və özüm internetdə araşdırmağa başladım ki, bu elə bu musiqiləri böyük bir orkestrlar, simfonik orkestrlar ifa ediblər. Bu bilirsiniz, məni sevindirir. Niyə sevindirir? Bu tarın uğurudur. Düzdür, mən milli mental dəyərlərdə böyüyən ailədə dünyaya göz açmışam və mənim anam hər zaman, yəni mən anamdan da elə şeyləri eşidirdim ki, qız xeylağı nədir, tar ifa elədi nədir. Amma bəzi lazımsız şeylər var ki, axı o qadını biz bugünkü gündə çox gördük, müəyyən qızlarımıza uçurma apardı. Analar qızları ilə həm rəfiqə olmalıdırlar, həm dost olmalıdırlar ki, onlar gələcəkdə həm vətəndaş, həm qadın yetişdirə bilsinlər. Mənə görə qadın anadır, mənə görə qadın bacıdır, mənə görə qadın bir igid qəhrəman yetişdirəndir. Mənə görə qadın torpaqlarımızı azad edən qəhrəman igidlərimizin anasıdır. Qadın xoşbəxtdirsə, o ailə xoşbəxtdir və sonunda cəmiyyət xoşbəxtdir. Ağıllı qadınların əlbəttə ki, gözləri danışır. Qızlara mən əzimkarlığı arzu edirəm. Bizim Azərbaycan qadınları çox dözümlüdür, çox cəsarətlidir. Hər zaman hədəfə getməyi özünüzdə güc tapın və siz bacaracaqsınız.